Ötən həftə Baş Prokuroriyanın da Korrupsiya qarşı mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən həbs edilən Quba Xaçmaz Regional Təhsil İdarəsinin sabiq müdiri Rüfət Haciyevin bütün mülkləri satışa çıxarılıb. 7Times.az-ın məlumatına görə Haciyevin Qubaran ərazisində yerləşən 4 dəbdəbəli villa həmçinin onun Bakı şəhərinin Yasamal və Xırdalan rayonları ərazisində yerləşən daha 3 yaşayış mənzili satışa çıxarılıb. Mülklərin ümumi qiymətinin 2 milyon manat civarında olduğu bildirilir. Eyni zamanda Rüfət Hacıyevin Quba rayonunun Qəçirəş kəndi arasında yerləşən daha bir dəbdəbəli villası da satışa çıxarılıb. Qeyd edək ki, həmin villanı Hacıyev yüksək cinli bir dövlət məmuru ona müvəqqəti məskunlaşmaq üçün vermişdi. Dünən həmin yüksək bəzfəl məmur mənzil boşaldır ağaləsinə təəffür verib qeyd edir ki, Hacıevin Quba şəhəri ərazisində mövcud olan daha bir yarım tikili yaşay obyekti də satışa çıxarılıb. Həmin obyektin qiymətinin 200 min manat civarında olduğu bildirilir. Qeyd edir ki, sadaladığımız bütün bu mülklərə və eyni zamanda şəxsi istifadəsində olan və qiyməti 70 min manat olan Jeep markalı avtomobilini o Quba Xaçmaz Regional Təhsil İdarəsi müdirə vəsində çalışdığı müddət ərzində sahiblənib qeyd edək ki, Rüfət Hacıyev ötən həftə baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsinin əməkdaşları tərəfindən həbs edilərək cinayət məcəlləsi ilə vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələri ilə cinayət işi açılmış və barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir.